Ben uzun parlamentte seçil oturmuşum bilirim ki burada. Birinci, ikinci çağrışta nece adamlar vardı, ikinci adamlar. Ama sonra siparişle seçilmiş adamlar da onlara ne deyirler. Onunla ilgili bu tabii ki bu. Değerli izleyiciler, hoş gördük sizleri. Kanal 13'ün efirinde Şamı Emindi, konağım ise keçmiş deputat, İqtisad Elmləri Doktoru Profesör Əli Əlizayevdir. Əli müəllimlə Qarabağ ətrafında və ölkədə gedən son proseslərə, hökumətin yürütdüyü sosial siyasətə və koronavirus pandemiyasının tuğyan etməsinə toxunacaq. Əli müəllim, hoş gördük sizi. Sağ olun, hoş gördük. Əli müəllim, 44 günlük müharibədə qələbə qazansaq da Qarabağın qalan hissəsinin işğaldan azad olunmamasından Rusiya bugün bir alət kimi istifadə edir. Son günlərdə sülh maramlıların olduğu ərazilərdən erməni silahlı birləşmələri hər gün atəşkəsi pozurlar. Artıq insanlarımız Rus ordusunun ölkəmizdən rədd olub getməsini tələb edirlər. Sizin bu barədə düşüncələriniz nədən ibarətdir? Fikirlərinizi bölüşməyinizi istərdik. Təbii ki, Rus ordusunun Azərbaycanda o cümlədən Qarabağda qalması müəyyən narahatçılığa səbəb olur. Və bu narahatçılığa son zamanlarda daha çox öz əksini tapır. Yəni, bilavəsdə o sülh məramlı deyilənlər içərisində onların yerləşdiyi ərazidən Azərbaycan regionları, Azərbaycan rayonları atəşə tutulur. Buna narahatçılığa səbəb olur. Bunun ümumiyyətlə səbəblərin nədən ibarət olduğunu təbii ki, bu düşündürücüdür. Pərdə arxası nə isə müəyyən fikirlər var. Ona görə də mən hesab edirəm ki, bu məsələlərə son qoyulmalıdır. Bunu da təbii ki, son qoyulması mühkərəm prezidentin özünün də çıxışlarından iki dəfə deyir ki, biz öz torpağımızdayız, bizə kəsə toxunmuruq. Əgər doğrudan da bu 44 günlük müharibədən sonra əgər bunlara dərs olmayıblarsa, biz yenə də öz torpaqlarımızı azad eləməyə, yəni onları qorumağa həmişə qadiriyik. O yüzden mən hesab edirəm ki, Rusiya ilə bizim arasındakı olan münasibətlər, tarixdən bir-birinə olan münasibətlər, qonşu bir millət kimi, xalq kimi səmimidir. Biz bunları sülh yolu, yəni diplomat yolu həll eləməliyik. Mənə gəlir ki, bu məsələlər yaxın zamanlarda həll olmalıdır. Olmasa təbii ki, bizim yenə də dediyimiz kimi potensialımız var, güclü ordumuz var, müharibə təcrübəmiz var, başqa regionlara müharibədə qələbə qazanmaq əzmimiz var. Xalqımız, millətimiz artıq kana gəlibdir. Ona görə biz gələcəkdə bu regionlara yerləşmək üçün, bu regionlarda məskunlaşmaq üçün biz əhaliyə tamamilə zəmin olmalıyıq ki, bu da sakitlik olacaqdır, əminamanlıq olacaqdır. Ona görə də bax, bu kimi həm diplomatik yoluyla, həm də müəyyən mənada öz gücümüzü göstərməklə, müəyyən mənada Rus təsirlə, Rusiyanın təsirləri, həm də Ermənistan havadarları olan başqa ölkələrin təsirlərini biz bilavəsdə nümayiş etdirməliyik, göstərməliyik ki, bu işin axırı yaxşı nəticələr verə bilməz. Əli müəllim, artıq bəzi partiya sədrləri, siyasi ekspertlər Azərbaycan hökumətini Rusiya qarşı acizlik göstərməkdə suslayırlar. Və bu günlərdə də Ukraynada keçirilən Krım platformasına Azərbaycan hökumətinin qatılmadığı üçün hökumət sərt qınanılır, tənqid olunur. Sizcə bir hökumət olaraq Krım platformasına qatılmalıydıq mı? Təbii ki, biz Ukrayna ilə olan münasibətlərimiz həmişə səmimidir, bundan sonra da səmimi olmalıdır. İndi o, əlbəttə orada olan platformada müəyyən qədər Rusiyaya qarşı münasibətlərə baxmayan, biz Rusiya ilə də diplomatik əlaqələr saxlamalıyıq, Rusiyanı da özümüzdən uzaqlaşdırmamalıyıq. Və Ukrayna da bizim dediyimiz kimi dostumuzdur, bizlə yaxın olan xalqdır, millətdir, ərazidir. Ona görə də biz də çalışmalıyıq ki, bu məsələdə müəyyən mənada kompromis həll edək ki, nə Ruslar bizə incisinlər, nə də Ukraynalar bizə incisinlər. Biz siz Rusiya ilə bizim bayaq dediyimiz kimi bu əlaqələri kəsmək müəyyən mənada bunun çox böyük nəticələri ola bilər. Nəticələri ola bilər, ona görə də biz bunu yavaş-yavaş həll eləməliyik. Müəyyən mənada elə eləməliyik ki, Rusların da, çünki Rusiyada nə qədər Azərbaycanlı yaşayır, nə qədər iş adamları var, nə qədər olan münasibətlər var, iqtisadi ticaret əlaqələri genişlənir. Həm də Rusiya bu köprüdə güclü bir dövlətdir, sərhəd yanı dövlətdir. Ona görə də burada tamamilə belə nümayişçiləti nə və yaxud da açıq-açıq aydın xarakterli, düşmən xarakterli müəyyən münasibətlər göstərmək lazımdır.
O necə partiyaların ümumiyyətlə sən radikallıq yaxşı idi, amma radikal müəyyən elmi əsaslarla, müəyyən perspektiv istiqamətlərdə düşünmə əzmində olmalıdır. Yəni bunu əsaslandırmalısan ki, bu belədir. Bəzi radikallıq elə gətirib elə bir nəticələr çıxara bilər ki, indiki şəraitdə, həm pandemiya şəraitində, həm müharibə şəraitində Ruslarla münasibətlərimiz çoxlansa, mənə gəlir ki, Azərbaycan xalqı çox şey itirə bilər. Bu narazılığa səbəb ola bilər. Bu narazılığa səbəb olanda da təbii ki, daxilimizdə bizim müəyyən məsələlər həll olunmaya bilər. Daxilimizdə bizim ayrı-ayrı qruplar, ayrı-ayrı partiyalar, ayrı insanlar hamısı eyni deyil. Ona görə də bunlar arasında insanların da ümumi bir mövqeyi, ümumi bir birləşməsi ondan ibarətdir ki, torpaqlar azad olunubdur. İndi torpaqlar nə dərəcədə torpaqlardan düşmən 30 ildir o, indi bu torpaqlar da tamamilə düşmən əsarəti altında idi. İndi artıq bizim özümüzün deyil. Gedirik, gəlirik, indi yavaş-yavaş oraları biz təmir edirik, inkişaf etdiririk. Müxtəlif layihələr çızırıq, investisiya qoyuruq. Ona görə də bu cükaynar həyatda birdən-birə gəlib Rusları da özümüzdən getmək mənə gəlir ki, birbaşa olmamalıdır. Yavaş-yavaş radikal addımlar, radikallıq yaxşı edəndə radikallıq bilirsən, son nəticəsi bu ola bilər. Əgər bu nəticəni qiymətləndirirsən, onda radikal addım atırsan, insan ömrü də belədir, həyatı da belədir, dövlətin də həyatı belədir, dövlət də ki, insanların həyatını cəmləşdirən bir sistemdir. Bu sistem elə olmalıdır ki, heç bir adam burada inciməsin. Biz onu elə qüvvələr var, çox qüvvələr Rusiya ilə münasibəti var. İndi biz bunları da, bunların da manevri maraqlarını güdməliyik. Amma ümumi maraqlar, ümumi milli maraqlar, dövlət maraqları, xalqın marağı, ərazi maraqları həmişə öncəcədə olmalıdır. Əlim əlim, üzr istəyirəm, amma biz qorxduqca, acizlik nümayiş etdirdikcə Rusiya da bizim üzərimizə gəlir axı. Buna nə qədər biz səbir etməliyik, radikal siyasət nümayiş etdirməməliyik? Yox, indi radikal belədir də, indi əgər qovuqdan fikirləşək, belə bir sual qoyaq. 30 ildə nə üçün biz öz torpaqlarımızı azad eləyə bilmirdik? 30 ildə də biz eləyə bilərdik, hələ doğrudan da bu cür cəsarət var idi. Demə, o vaxt burayı biz Rus amilini nə eləmişdik? Uzaqlaşdırmamışdır. Rus hər vaxt tozu ateşə tutdular, gəncəni ateşə tutdular, az-az bütün az qaldı, Sangaçala azadına qızını az qaldı, Bakı ətrafında da tutdular. Bu da kim idi? Bunun təbii ki, ermənin bu silahı yox idi. Ona görə də bax, biz bunu neytrallaşdırdıq ki, 44 gün ərzində müharibəyə getdi. Təbii ki, Rusiyanı neytrallaşdırmaq, Rusiyanın əamili oldu, Rusiyanı biz neytrallaşdırmaq, Türkiyənin böyük oldu. Başqa dövlətlərin böyük rolu oldu. Pakistanın böyük rolu oldu. Onlar artıq dünya qiymətləndirdi ki, əgər biz bunu Rusiya getsə, Rusiya qarşısa, onda Türkiyədə qarşılaşacaq, Pakistanda qarşılaşacaq, sistem ki, olacaq, bütün dünya sistemi olacaq, müharibələr ola bilər. Ona görə də bu mümkün şərait yaranandan sonra biz 30 ildə bunu Azərbaycanın öz torpaqlarını azad elədi. Bunlar da artıq Rus dəymədi, Rus dinmədi. Rus dedi, öz torpağıdır, özünün keçsin, özü alsın. Öz torpağından əgər keçsə də, əgər Naxçıvandan bir dənə top atılsa və yaxud da ki, deyək, Zəncilandan bir top atılsa, onda başqa məsələdir. Amma öz torpağımızda olan müharibədə, öz torpağımızı azad etmək bunda gedən müharibədə Rus toxunmadı. İndi Rusun təbii ki, ermənilərin marağını təbii ki, güdür. Ermənilər bu köylükdə bu hadisələri eləyən, mən özüm də bunu həmişə fikirləşirəm. Mən özüm Moskvada Rusiyada təhsil almışam. Amma o demək deyil ki, mən elə amma bilirəm ki, bunların xasiyyəti nədir, bunlar nə gəldilər. Ona görə də biz bu məsələlərdə müəyyən mənada, indi nə almışıqsa müəyyən mənada bu müharibənin olmamasını hesabına almışıq, Türklərin hesabına almışıq, özümüzün gücünü hesabına almışıq, şəhidlərimizin hesabına almışıq, xalqımızın hesabına almışıq, baş komandanın hesabına almışıq. Tövbədə hamı birləşdi, doğrudan da elə bir gün yaşadıq ki, bu 44 gün ərzində Azərbaycan xalqı doğrudan da böyük bir xalq olduğunu, millət olduğunu bir daha sübut etdi. Ona görə də indi bir də daha gedə bilirsiniz, bir dənə şəhid vermək milyona dəyər, bir göz yaşı axıtmaq nə qədər ağır işdir. Ona görə də çalışmaq lazımdır ki, Rus amilini biz qatmayaq bura. Ruslar əl çəkən belə hasatdan əl çəkmirlər. Hələ bundan əl çəkmirlər, bundan sonra da lazımdır ki, biz Ruslarla elə danışaq ki, Zəngəzur açılsın, Naxçıvana yol geçsin, Laçın dənizi bizim xeyrimizi işləsin və yaxud da bütün bu regionda da inkişaf olsun. Və belə şəraitdə olmalı. Amma birdən-birə gedək ki, bizdən bu şəraitdə biz yenə müharibə eləyək. Topalarımızı almaq üçün eləyəcəyik, amma söhbət ondan gedir ki, Ruslarla biz bunu bilməyə həll eləməliyik.
Əli müəllim, bir neçə gün öncə bilirsiniz ki, Rusiya Liberal Demokrat Partiyasının sədri Jirinovski Azərbaycan prezidentini təhdid edən mesajlar verdi. Buna cavab olaraq isə keçmiş səfir İsfəndiyar Vahabzadə onu təqir etdi. Ancaq İsfəndiyar Vahabzadəyə dəstək olmaq əvəzində ölkə daxilində hətta parlamentdən olan şəxslər arasında da hücumlar təşkil olundu. Sizcə, bax, ölkə daxilində İsfəndiyar Vahabzadəyə niyə bu cür hücumlar təşkil olundu? Bu adamların Jirinovskiyə tərəfkeşlik etməsi nədən xəbər verir? Siz bu sualınızı biraz təbii pərdədən, ayrı-ayrı insanlara, ayrı-ayrı şəxsiyyətlərə aid olandıq, müəyyəmədir. Parlamentdə mən demirəm ki, bugün parlament oturanlarından hamısı elə Azərbaycan istəyən adamdır. Parlamentdə oturanlar hamısı elə, çoxu bəlkə də. Mən özüm parlamentdə 8 il oturmuşam, bilirəm ki, burada birinci, ikinci karşısında necə adamlar vardır, indi necə adamlar. Hamısı da kifayətlə seçilmiş adamlardır. Onlara nə deyirlər, onu eləyir. Bu, təbii ki, bu prosesi mən bilirəm. Onları tanımıram amma onların çıxışlarından hamısı baxıram ki, görürəm ki, belədir. Və onların həyatda Azərbaycanın bu ağır günlərində Azərbaycan birdən-birə verəcəm. Yanvar hadisələrindən tutmuş 90-cı illərdən bu tərəfə. Mən bütün bu siyasi həyatda, siyasi fəaliyyətdə qaynanmış bir adam amma bütün insanları tanıyıram. Görürəm ki, bunlar nə niyyət, nə hakimiyyətə bundan mübarizə aparırlar, kim yüzündə bu mübarizə aparırlar. Qaldı Jirinovski, ona görə də bunlar da parlamentin tərəfdarı, mən heç ömründə də olmamışam ki, parlament, düz deyil parlamentin tərəfdarı. Amma indi Vahabzadə də özünün nüfuzu var, özünün Azərbaycanda, dünyada müəyyən ölkələrdə tanıyırlar. Nüfuzu var, siyasi fəaliyyəti ilə başlayıbdır, doktor Narukudur, Vahabzadənin oğludur təbii ki. O da Jirinovski təbii ki, Azərbaycanı ömründə istəmirdi. İndi necə deyib, nə deyib onun şəxsi ki, deyim, onun işinə qarşı verilmənəm. İnsanın özünün hər halda, indi mən bugün çıxış edirəm, mən ola bilər ki, bu çıxışımda müəyyən bir sərt sözlərdə dediyim, ola bilər ki, yavaş sözlərdə, o mənim özümün demək olar ki, biliyimdən asılıdır, dünya görüşümdən asılıdır, insanlara münasibətindən asılıdır. Ona görə də Vahabzadənin o şəxsi işidir ki, Jirinovski, amma Jirinovski mən də o qədər bəyənmirəm. Mən Jirinovskinin bütün oğluna Moskva paylaşıb. Jirinovski Azərbaycanı ümumiyyətlə türkləri istəməyən bir adamdır. Türkləri olub, türk olubdur, amma türkləri istəməyən bir adamdır. Onun haqqında da mutlaq fikirlər deyirlər ki, Jirinovski Türkiyədə nə inəyib, nə təhliyib, kiməsə sataşıb, kimisə təhqir eləyib, onu necə təhqir eləyib və s. bunlar haqqında çoxdur. Amma Jirinovski Rusiyanın, Putin əlində bir silahdır. Jirinovski istənilən var, istənilən bir ölkəyə qarşı çıxa bilir, danışa bilir. Jirinovski bura gəlmişdi, onda bunun arxasına dolandırdılar. Jirinovskiyə hörmət edirlər, həyən mənədə. Bəlkə bunları güdür ki, bir də gəlsin, bir də hörmət edəsin, bilsə insanlar belədir. Belə adamları susturmaq üçün bilsiz, bilmək lazımdır ki, bu adam nə istəyir. Nə istəyir? Onu təqdir eləməkdənsə, tənqid eləməkdənsə, ona münasib bir partiyaya yaxud da ki, deyək, bir deputat danışa bilər ki, sən nə istəyirsən bu Azərbaycanda? Gələndə bu Azərbaycandan ümumiyyətlə ayrı-ayrıdır. Onu da fərqli adamlar durur. Mən Jirinovskinin pisliyim ya, yaxud da ki, digər hansı bir insan tutsun Jirinovski bir haber eləsin, o bir adamlar bizə qarşı, mənə qarşı, sən niyə Jirinovski eləsən, bu artıq Azərbaycanda yaxşı xüsusiyyət deyil. Belə şeyləri eləmək lazım deyil. Jirinovskinin siyasətini pisləmək olar. Jirinovski kimdir ki? Jirinovski nə üçün Azərbaycanı, məsələn, tənqid eləməlidir, Azərbaycanda nə yapın ki, arasına baxmalıdır, niyə Azərbaycanın müsbət cəhətlərini qoyub mənfi cəhətlər eləməlidir. Onu demək o parlament səviyyəsində eləmək lazımdır. Onun Azərbaycan-Rusiya arasında parlamentlər arası asambleya var, nümayəndə heyəti var. Onlar çıxış etsinlər, gəlsinlər, çıxış eləsinlər, dəvət alsınlar. Və bu kimi məsələlər, bu bir ona görə mən hesab edirəm ki, bu işləri dərinləşdirmək lazım deyil. Jirinovskinin əgər sözün cavabı veribsə, sözün cavabını da dediğim kimi o səviyyədə, nə səviyyədə verirsə, biz o səviyyədə verə bilərik. O səviyyədə bilərik. Bu kimi məsələlər var. Əli müəllim, dediniz ki, uzun müddət parlamentdə olmuşsunuz, siyasətdə olmuşsunuz, deputatların sifarişlə seçildiyini bilirsiniz. Bu sifarişlə seçilən deputatlar bu millətin, xalqın mənafiyindən yana qanunun qəbulunda iştirak edə bilərlərmi sizcə? Bilirsiniz, deputatlığın dadını mən almışam, elə belə də deyirəm. Yaxşı cəhətlərdə, mənfi cəhətlərdə, müsbət cəhətlərdə. Deputatlıq çətin bir problemdir. Deputat olan adam birinci növbədə o düşdüyü sahənin
içerisinde onun anatomiyası olmalıdır. Onu bilmelidir, onun bütün proseslerini bilmelidir. Orada istenilen bir kanun geldi, o kanun perde daxili, perdeden kenarda, arkada onun müeyyen tərəfləri var. O kanun reallaşında onun artık pis cahitleri, yaşlı cahitleri, əla cahitleri, sənələr cahitleri meydana çıkıyor. O adam, o deputat o kanunu təsvir eləməli ki, bu kanunun kimi xeyri var, kimin maraqlarını görür. Ben parlament təcrübəsində bilirəm ki, nazirlər vardı ki, mənə xahiş edilir ki, Ermənim, sən dinmədən, xahiş edin, mənə sual vermə. Çünkü suallar çətin olur, birdən görürsün cevabı verə bilmirəm. Bilsiniz, bu qanunun kimə xeyri var? Bir qanunun nazirə xeyri ola bilər, məmurə xeyri ola bilər, ümumiyyətlə başqa bir kiməsə xeyri ola bilər, dediyin kimi Rusiya xeyri ola bilər, kiməsə xeyri ola bilər, kimisə naminə, qanunda belə şey olmamalıdır. Onun deputat bunu hiss eləməlidir və durub deməlidir. Bəla burasında ki, onu deyəndə bizim deputatlarımız, hələ o vaxt, hələ o vaxt hansı ki, çox gözəl deputatlar var idi, hansı ki, hamısı bir-bir seçilmiş adamlardır, xalq tərəfindən böyük-böyük akademiklər var idi. Onlar da məsələn, bəzən görürsən, narahat olurlar ki, bu qanunu deyəndə kimsə müxalif adlandırırlar ki, bu gəlgin sən müxalifsən. İndi elə bir müxalif yoxdur. Amma kanunda olan boşluğu açıp onun mahiyyətini, onun nə kimə, nə effekt, nə səmərə verəcəyini cəmaata, xalqa, millətə çatdıranda və qanunun icraçıları, qanunu tərtib edənlər, nazirlər, baş nazir, doktorlar, hamısı onda subut edəndə ki, bu qanunun bu cəhətləri var, onda deputat inanırlar. İnanırlar ki, bu nə cəhətləri var. Məsələn, əmanətlərin bərpası haqqında qanun mən tələb edəndə ki, əmanətlər qaytarılmalıdır, bu borçdur, bu öhdəçilikdir, öhdəçilik təmin olunmalıdır. Və hamı deyildi ki, bəziləri deyildi, arxadan deyildi, sənin nə qədər pulun var, nəyə lazımdır bu qanun? Çünki xoşlardan gəlmədi. Amma qanun qəbul olundu, qaytarıldı, amma çoxdur, azdır, bunu mən deyə bilmənəm. Deyəmək başqa məclislər. Amma söhbət ondan gedir ki, bu olmalıdır. Və yaxud da deyək ki, gəlirlərin deklarasiyası deyəndə deyildi, sənin nə qədər pulun var, bu gəlirlərdir. Deyirəm, bu sahibkardır, bu aşkar olmalıdır, bunun pulu. Kesin milyardı var, bu desin ki, ay millət, ay dünya, mənim milyonum var. Mən bu milyonla bu işləri görürəm. Bu da var mənim bütün varım, dalbatım. Gəlsin də qiymətlənirsin, görsün ki, mən bu qiyməti, bu varı dövləti mən nə qədər. Respublikada 50 adam olsa, 100 adam olsa, ən böyük maaş alan ömür boyu, 30 il, 40 il mən olmuşam. KB-də ömür olmuşam, prorektor olmuşam, bütün vəzifələrdə işləmişam. Vəzifə deyəndə məllim olmuşam da. Prorektor az deyil, prorektor 600 manat vaxt bu vardı Sovet vaxtında. Sonraki dövrdə deputat olmuşam, şimdi olanın hamısı. 3-1 milyondan çatmaz bütün varım dövbətim, uşaqlarımla bir yerlə. Acamaz 1 milyonluq maşını sürür. Söhbət olunur. Əli müəllim, sir deyilsə, hansı nazir sizdən xahiş edirdi ki, Əli müəllim danışmayın? Yox, onu deyə bilmənəm, çünki mən qalbimdə qalır. Onu özünə deyə bilərəm, amma deyirəm ki, xahiş edirəm, nazirlər var ki, deyirdi ki, sən istihala dinməcədə mən bu qanunu keçirəcəm. Çünki savasız adımlar da var, qanunu mayadan başa düşmürdülər. Bəzən görsən dinməcəm, bəzən görsən deyirəm, belə şeylər olurdu. Əli müəllim, yer gəlmişkən deyim ki, bir neçə partiyə parlamentdə və yaxud nazirlərdə insanların Rusiya xidmət etməsinlə bağlı konkret adları qeyd edilədilər. Bax, sizcə də parlamentdə Rus qafalı insanlar çoxdur mu? Valla bu indiki parlament üzvlərini mən bu qədər yaxşı tanımam. Onlar cavanlardır, indiki onlar televiziya əldən danışırlar bu Qarabağ hadisələrinə aid ermənilər olanı. Əsas məsələlərdə şu olurdu, şu bəzi məsələlər toxunulur, hər gün 2-3 dəfə üzvəsləcədir. Çoban adamlar da hamısı pandemiyadan danışırlar, başqa bir məsələlərdən danışırlar, Qarabağ məsələlərdən danışırlar, dediyim tutarlar, hər səhət onları növbətdən. Amma mən hesab edirəm ki, bunların hamısı, deputatları çoxu, deyəkindir hamısı. Rus fərəs deyəndə ki, Rus fərəs Rusiyanın marağını dediğim kimi de, ben Rusya'dan en çok alakalı adam benim. Hem namzatı müdahale etmişim, hem doktorluk müdahale etmişim Rusya'da. Şatalin kimi akademik benim elmi rehberim oldu. Stanislav Sergeyevich Şatalin. Karbaçova dedi ki, sen bu ülkeni idare edebilir misin? Ver ben idare edeyim. 500 gün programını Gavlinski ile yazdı, koydu sonuçta ve parlamentten çekildi. 500 gün program. Ama onun talebesi olmuş ama. Onun için demişim bana, çeşitli nazirler dediler, Şatalin ideyalarını hayata çekilsen. Onlar kalırlar hemen adıyla, birçokları deyildi onlar, baş nazirden tutmuş olmasa. İndi söhbət ondan dedi ki, bak belə bir şəraitdə, indi belə deputatlar yoxdur.
Deputat durur elə, ancaq elə danışır, hamı da eyni şeyi danışır. Deputatlar qanunlar, bu və digər mexanizmdən danışmırlar. Bu və digər proseslərdən danışmırlar. Əhali rivarından danışmırlar. Əmək sistemindən danışmırlar. Deyək ki, məsələn, bu dediyim kimi, korrupsiyadan danışırlar. Bir dəmə qatılıb korrupsiyanı izə elə bu çap, korrupsiya niyə yaranır? Nədən yaranır? Yəni, nətə olmalı? Korrupsiya niyə almaqlar? Bunlardan danışmaq lazımdır. Və yaxud da deyək ki, sakçılığı necə inkişaf etdirmək lazımdır, necə problemlər var idi. Bu kimi məsələlərdən və yaxud da ki, səhiyyədən, təhsildən, bu pandemiyanın bir gününü artır. Pandemiyanın bir gün müzakirə eləsinlər, yoxlasınlar, görsünlər ki, pandemiya. Elə qərar Nazirə Kabinetinin komissiyası qərar qəbul edir, o qərarla da yoxlatırlar. Bu kimi məsələlərdə faal deyirlər. Ancaq deputatlar real həyatda, deputat real həyatını qaynamalıdır, qorxmalıdır. İləl həyatla, cəmatın içərisində olmalı, xalqın içərisində olmalı. Nə ola bilsin ki, olurlar. Amma mən hesab edirəm ki, indiki deputatlar məndən girməsinlər. İndiki deputatlar ancaq gələn 3 il qalanda başlayırlar. Nəyə ki, biz gəlib bir də seçirək. Bizdə də o vaxt vardı, belə bir proses vardı ki, 2 ildən sonra seçki təzdən olacaqdır. Özümüzü yaxşı aparaq, bizi seçməzlər. Amma söhbət olmalı. İndi və bu ideyanı yaşayırlar. Bir dəfə seçildim, gəldi iki dəfə. Elə sabah bir dəfə seçdi, ikinci dəfə onu qoymurlar. Həndə bara getmək yox. Adını da çıxarırlar. Mən bu dəfə axıncı dəfə ərizə yazdım prezidentə ki, xahiş edirəm məni deputat seçkilərində iştirak etməyimə kömək edəsiniz. Yapa, göstəriş verəsiniz ki, yapa, məni siyahıya salsın, getsin. Məni orada çağırdılar prezidentə barında, Qafar Əliyev çağırdı. Onu da tanıyıram da, cavanmaqlarından. Nə deyəcək, Qafar Əliyevəndə nə funksiya var, nə vəzifə var, heç bir yadan düşmədi. Ona görə də bax, ondan sonra deputatlara mənim böyük olmaq iramımla ibarətdir ki, sən də öz marağı girmək həmişə var, yəni insan nə lazımdır, insana valla bax, böyle qalxdıq, gördün ki, nə qədər əziyyət çəkdik. Balaca bir oya otaqda da oturmaq yaxşıdır, həqiqdən. Amma indiki deputatlar, ümumiyyətlə belə proses gedir, bütün millətdə belə proses gedir. Hər şeyi qazanmaq, hər şeyi məhdud eləmək, zəbt eləmək. Bu nə qədər bu? Mənim yadımda da sosializm dövründə biz müzakirə edirdik ki, nə üçün belə istehlak yönümlü siyasət daha çox daha gedir, hamı istəyir mənimsəsin, hamı istəyir qazansın çox, indi ondan da çoxdur. Niyə insanların özü istəyəm gözləri doymur? Sən tələbat elə şeydir ki, bu elə həm nəzəriyyədə, həm Marks nəzəriyyəsində, həm ondan çıxa baxsa, Smith təzadda, hamısından iqtisadçıya bilərdir. Bunlar hamısı tələbatdır, cəmiyyətin inkişafının əsas meyarı tələbat. İnsanın həyatı, insan da bir cəmiyyətin bir yürüdür. İnsan tələbatı uşaq-uşaqdır, yemək-yeməkdir. Bunu yeysən deyəsən, bunu yeməyim, o birini yeyim. Tələbat yeyim, deyəsən, bunu yeyim. Amma tələbatı tormozlamaq üçün dünya görüş lazımdır, inkişaf səviyyəsi lazımdır. Bu inkişaf səviyyəsinin aşağı olması məhz tələbata biraz da enerji verir, biraz da onu yandırır, biraz da qızışdırır. Gəl, indi deyəsən ki, bax, məhz o sualları özəyə qoyasın ki, bu adam gündə bir gündə 2600 kilokalori enerji qəbul edə bilər. Bunu ətlə də qəbul edə bilərsən, körəklə də və yaxud da kartofla da. Bu 2600 kaloridan artıq elədir, səndə diabet əmələ gələcək, səndə şəkər xəstəliyi, qox əmələ gələcək və s. Stres, pulu saxlamaq çətindir. 100 min evdə pul olsa bunu evdə saxlamaq üçün hər gün gələcəklər, sən qapını açasın, bağlayasan. İndi bunu harada saxlayasan? Ona görə də bax bu kimi baxımdan. Ona görə də mən bizə belə şeylər deyəndə dedilər mənə müxalif kimi. Amma mən müxalif olmamışam. Həmişə dövlətə sadiq olmuşum. Ömür boyu da özümdən, öz əziyyətimlə həyatımı qurmuşam. Tələbəli illərindən belə, hamısı Moskvadan belə, hamısı. Amma söhbət ondan gedir ki, gərək özünü tozmayacaq. Hamı da tələbat var. Hamı da. Mən indi gördüyüm, 11 sürmüşəm. 15 il topaç sürmüşəm. İndi Prada sürürəm, indi mən satım bunu dərdim, 30 binə, 2 binə başlayacaqdım. 250 min manatlıq maşın aldım. Mən ayıq baxma, haradan alın 200-dən? Bunları satsana, 200-dən alın. Nəyimə lazımdır? Əli müəllim, pandemiyadan danışdıq. Bu gündə insanlar koronavirusdan çox ciddi əziyyət çəkir, xəstəliyin sayı artıb, ölənlərin sayı artıbdır. Ancaq buna rəğmən insanlar vaksin vurdurmaq istəmirlər. Hətta cinayətə də əl atırlar, saxta vaksin pasportu alırlar. Bununla bağlı artıq neçə nəfərə cinayət iş açıldığı barədə məlumat var. Bəs sizcə insanlar niyə vaksin vurdurmaq istəmirlər? Saxta COVID pasportu almağa üstünlük verirlər. Biz bu vaksin ümumiyyətlə pandemiya qaladır. Dünyanın əlimdə bir məqalə var, yazıram pandemiya sırasında. Azərbaycanın sosial-iqtisadi inkişaf problemləri.
Həm iqtisadi problemlər yaradı pandemiya, həm sosial problem, ölüm də, ölüm olan şeydə idi. Özə çox çətin, mənim yoldaşım tutdu, mən başa düşürəm ki, buna qədər əziyyət çəkdi. Hələ bax, bax, bundan başa düşürəm. Mən də vurdurmuşum pandemiya. Biz siz burada insanlarda inam lazımdır. İnam lazımdır. Həkim həkimdir, insan bir həkimə gedəndə çalışır ki, ola bilsin, böyük, böyük güclü həkim deyil. Belə adam televiziyaya çıxır, gündə bilir bunu. Adi bir həkimdir, dostdur, amma bu adamın inamı var. Bu adamın ona inanı var, inanı da apar ona vurdurur, hər şeyi də ona vurdurur. Onun verdiyi dərman elə bir ki, onun xoşuna gəlir, ona inanır. Ona görə də bizdə həkimliyə inanmaq çətinməsin. Gelsən, bak, özəl fabrikalar var ya, ümumiyyətlə dövlət, eyni dövlət fabrikalar işləmir. Gelsən, adam dəhşətə gəlir, dəhşətə gəlir. Nə qədər insan xəstələnir, nə qədər insanlar bir-bir baxsın. İnsanlarda bu gəl səhiyyənin inkişaf səviyyəsinin aşağı olmasıdır. Nə qədər insanlarda xəstələnmə səviyyəsi olmalı olmalıdır. Olur bunda. Bu belə fikirləşəndə mən deyirəm, nə oldu ay Allah? Azərbaycanda belə insanın belə xəstəlik mövcud olur. Pandemiyaya inanmaqla, pandemiyaya o vaksin indi düzdür. Hələ Əlman Əmraslanov mənim yaxınlarına böyük hörmətim var. O vaxt dedi ki, hələ bir ilə qədər bunun dərmanı düzdür, bir ildən sonra dərman tapıldı. Sonra eksperimenti var, onu çəkirsə, indi çəkiririk. Bir ildən sonra dedi, indi vaxtda yenə Əlman Rəqmoz belə deyək ki, 2023-cü ilə qədər davam edəcək. Bunu bilmək lazımdır. Çünki istənilən bir böhran, o cümlədən səhiyyədə olan böhran bir gündə sağalmır. Uzun müddət 3-4 il çəkir. İndi bunun qarşısını almaq üçün də inzibati yolu yox ki. Buna gələk dərmanını tapasın. Bunu dərmanı biz alırıq, gətiririk. Bu da doğru artıq komersiya maraqlı gedir. Kim daha çox dərman istəsələr, kim daha çox satır, kim çox alır. Ayrı dövlətlə vakit bunu ala bilmir, biz indi Allah şükür alırıq, bunu gətiririk. İndi gəlsən Kitay vaksinasiyasına gədər, o biri hələ bir söz deyil, informasiya yayılır. Həkimləri özlə bir-birləri ilə yola getmirlər, özləri də bir-birləri ilə yayınlarlar. Sosial şəbəkələrdə biri deyil, uşaq olmayacaqdır, biri deyil, cavan ailəni doğrudan da risk alır. 10 ildən sonra öləcəkdir, indi buna nəyə qanasın? Bir dənə savadlı bir adam da yoxdur ki, qoy parlamentə bunu müzakirə edəsin, qoy savadda da müzakirə edəsin. Dünya səviyyəsində də bu yox, deyil mi? Tək Azərbaycanda yox. Dünya səviyyəsində də bu yoxdur ki, bu elmin axırını gəlin gərək, bu nəkə eləyək ki, bunu eləyək. Gah sərhədləri açırıq, gah sərhədləri baxırıq, rejimin güya bunu. Bax, belə məsələ, ona görə də bax, bu məsələ pandemiyada inam yoxdur. Pandemiyada müəyyən həm sosial şəbəkələr, həm adalı insanlar fikirləşirlər ki, doğrudan da bunun nəticələri. Mən özüm şəxsən ikincini vurandan sonra bir həftə özümə gələ bilmədim. Getim stent qoydurdum bədim. Mən düşünürəm ki, bəlkə vaksinlə nə oldu bəlkə də. Çünki insanda nə orqanizmində nə var? Şəkərdir, qalxır. Yaxud da deyək ki, başqa bir xəstəlik qalxır. Böyrək atqadır. O ilə adamlar öldü getdi ki, baxsın, mənim 3-4 professor, doktorlar, adamlar var idi, doktorlar, qeydinlər, doktordur, mezamət var idi. Zadın İsmailin cirabaşısı, prolektör idi, öldü getdi. Pul da qoyar, pul da kömək eləmir. Söhbət olur. Ona görə də bu inamı eləmək lazımdır ki, düzgün yol göstərmək. Ona görə də elə qoyuruyuk, gözlüyük, bax gəlir, bax, zaman onu əldə edəcəkdir. Amma kim qalacaq, kim ümumiyyət bilməyəm. Amma bir dənə qanqa Azərbaycanda bir səmimi bir qrupa yaradıblar. Qrupada həkimlərdən başqa hamı var. Bunu həkim yaxşı-yaxşı cərrahlar ki, həkimlər dəvət edəcək, dünya səviyyəli dəvət. Özə bu bilisi təkcə Azərbaycanın işi deyil. Azərbaycan burada heç bir şey deyil. Bir tərəfdə Rusiyada qalxdı, bir tərəfdə İranla qalxdı. İranda mən 1 milyard gedə bilmirəm. Həmişə gedirdim İranda ildə 3 dəfə, 4 dəfə həkimə gedirdik, qohumlarıma gedirdik. Amma görürsən ki, nə vəziyyətdir. Ona görə də bax, bu inam olmadığına görə, pandemiyanın düzgün hesabı olmadığına görə, düzgün müalicə metodu olmadığına görə, bir-birlərinə inansa da xəstəxanalara gedəndə, mənə gəldi ki, onun heç bir tədbiri yoxdur. O da bir-birinə keçəcək. Mənim yoldaşım da mən xəstəxanada keçirdi. İnanın buna çıxdı. Qadılar ona vururlar, nədir, mən edirlər, hamısı bunu yayılacaq. Əli müəllim, bugün hökumətin yürütdüyü sosial siyasətdən vətəndaşlar razı deyil. Elə şəhid ailələrinin, qazilərin sosial şəbəkələrdə narazılıqlarını əks etdirən videolar var. Bugünlərdə bundan əlavə tətərdə müharibə vaxtı evləri dağılan vətəndaşlara 1000 manat yardım kağızını göydən atıblar. Bunun özü baxırsan ki, çox bir biabırçı mənzərədir. Bax, hökumət necə düşünürsünüz? Niyə sosial siyasətini düzgün qoya bilmir? Bu siyasəti yürüdənlərin məqsədi xalqı hakimiyyətdən narazı salmaqdır mı? Siz bunun çoxlu səbəbləri var, çoxlu səbəblər. Birinci növbədə biz fəxr edirik, danışırıq, ürək olsa deyirik, doğrudan düz edirik ki, Azərbaycan oğulları şəhid doğrudan da
torpağımızı azad elədi, şəhid Allah şəhidlərə rəhmət eləsin. Şəhidlik təbii heç dini etdir, ancaq onlara biz həmişə hörmət eləməliyik. Onların ailələrinə, onların qohumlarına, mən özümün əmrim oğlu kiçini itirdi müharibədə, bir kiçi yoxdur. İndi bu adam var ki, şəhid oldu, adam var qayzı oldu, adam var iş müharibəyə getmədi təbii ki. Amma şəhidlər həmişə Azərbaycan xalqının, millətin həmişə ürəyi olmalıdır. Onlar fəxr eləməlidir, onlar həmişə hörmət eləməlidir. İstə təhsildə, səhiyyədə, mədəniyyətdə, elmidə. Birinci növbədə onun maddi vəziyyəti olmalıdır. Maddi vəziyyətini təmin eləmək üçün də birinci növbədə bunun səbəbləri nədir? Bunu mənə gəlir ki, bunu ancaq ayrı-ayrı cılız kadrlar eləyir. Cılız kadrlar. Bunu göstərdilər televiziyada, deyirlər ki, onların rayonunda cinayətçi getdi, kəsə gün sürükləyib, onların rayonunda çağırır. Gəlmirlər, neyirlər, uşağına ad günü eləmək istəyir, keçirmirlər. Bu söhbət edilmirəm. Birinci növbədə bu, birinci növbədə kadrlara elə bir təbliğat olmalıdır. Yox, elə bir göstəriş olmalıdır. Mənə gəlir ki, Hürməti Prezident bu işə daha ciddi yanaşmalıdır ki, sən qazini necə yana təhqir edəsən? Yaxud da şey, bu bir. Çünki də ki, onların həyatını hesablamaq lazımdır. Bu, birinci növbədə yaxşı kadrlar olmalıdır. İstər icra başçıları, istər olsun, istər nazirlər olsun. Səmimi mənada, özünü onun yerinə qoymalı ki, bu şəhid ola bilər, uşağı şəhid ola bilər. Allah heç kisə kisbət edəməz. Ona görə də bunun müxtəlif obyektiv və subyektiv səbəbləri var. Mən deyim ki, ölkən, birinci işin əsas məsələdən də biri iqtisadi məsələdir. İqtisadi məsələdir. Mən bir məsələyə toxunacağım, indi onu verə də bilərsən, verməyə də bilərsən. İndi çox-çox döyüşlərinə döyürlər ki, məsələn, deyək ki, şəhidlərə kömək olan insanlar var ki, xaricdə milyardlar var, evləri var, satsınlar, gətsinlər, qoysunlar. Yaşar fonduna, ya gətsinlər, versinlər, özləri fond yaratsınlar, şəhidlərə hörmət edəsinlər. Yeni yerlər o bunlar. Ömürlər o getmirlər, hansı İngiltərədə bu villalar var, nə bilim, adalarda villalar var. Bak, bunun üzərində də yanmaq lazımdır. Birinci, mən birinci şey demişəm, onun üstündə mən yanmışam bütün ölkələrində. Ruslar buna deyirlər, meri otururlar, meri patrəbliyinə. Əmək ölçüsü ilə, istehlak ölçüsü eyni olmalıdır. Eyni olmalıdır. Bak, bu adam, o deklarasiyona gəldi. Bu adam ömür boyu nə qədər pul qazanıbdır, nə qədər istehlak eləyibdir. 700-800 adam, 900 adam adamlıq villalar içində nəyə lazımdır, kimə lazımdır bu villalar? Qapısını açanını, dənizi fəth edin, dənizi fəth edib villat üçün. Özə kimsən sən? Sənin 10 il vəzifədə olanda artıq elə bir dövlətin pulunu, xalqın pulunu mənimsəyib yığmışsan ora. Yığmışsan, bak bunu yığmışsan, bunu karşılığa da hiç olmasın. Onlar ona görə də bütövlükdə, indi mən demirəm, bu belə bir proses, o gələr çıxar o vaxt, kollektivləşmə vaxtına kimi, onda deyələr, müəllim, yaşlı çağında biraz da ciddiləşir, yəni eləyir. Hamısını zəbd eləmək lazımdır. Sovet hökuməti gələndə hamısını necə ki, milyonerləri zəbd eləndir, indi də eləmək lazımdır. İndi də milyonerlər, çünki hesablamaq lazımdır ki, bunun ömür boyu qazandığı pulu, vəsait, bunu nə qədər əmlaka gedə bilər. Bu əmlakı saxlasın, qalanın fiksi ucad eləmək, götürmək. Müsaadə eləsin. Müsaadə eləyib xalqa vermək lazımdır. Bu yolla eləmək lazımdır. Bu yolla, çünki bu Azərbaycanda çoxdur. Mən deyəm, Ruslarda da var, başqa yerlərdə də var, Ruslarda da milyon. Amma qoy milyoner, milyoner olsun da. Niyə gizlədir? Niyə müsaadə eləmirlər? Bax, bunun üçün niyə o təsirəsi qədə qurumlar? Bu nazir vəyələr, siz demiş ki, yaxdar var. Dedilər, 5-ci kolon, 5-ci kolon. Bir də adama toxunmaq olmasın. Elə bilsən ki, bir söz təsəvvür edirsən. Bir də adama, qabaqlar, lap qabaqlar. Niyə toxunmaq olmuş, Əlməllim? Siz, mən indi siz qalansınız. Heydər Əliyev hakimiyyətə gələndə onun vaxtında, məsələn, hər bir adamın özü şəxsən fikirləşir ki, bu adamın arxasında kimlər dayanır? Birdən-bir ona məhv eləmək olmurdu. Silahlı dəstə də var idi, düzdür mən? Hər şey də var idi. İndinin özündə də, sən, mən çıxım suya, mənim dalımda 5 nəfə getməyəcək. Amma başqası çıxan da 1000 nəfə gedir. Çünki o deyirlər çox alicanam, pul paylayır, mən pul paylaya bilmirəm. Söhbət onu. Ona görə də bax, insanları həmişə yoxsul səviyyədə saxlamaq, ümumiyyətlə idarə etmənin bir xüsusiyyətidir. Nə qədər çox insan yoxsul olanda, bir o qədər asılılıq çox alır. Orta təbəqəni formalaşdırmaq lazımdır. Orta təbəqə insanların hamısı bərabər yaşamalıdır. Mən səndən biraz ola bilərəm, deyə bilərsən ki, bu adam 20 il oxuyub ki, evlilər doktordur, professordur, əməkdar elmi xadimidir, oraya yazmadın, qabağına yazarsan. Şöhrət ordeni almışım bu yandan. Əməkdar elmi xadimidir. Mən bunları üçün qardaş əziyyət çəkmişəm. Mən bunlar üçün
başka şey dediğim gibi de plan bulaşımın planlısı gelse bir adamın evdeki maşınları gelir. Böyle bir şəraitde insanlarda en yaxşı beraberlik, qeyri-bərabərsizliyi aşkar eləməkdir. Bu bundan güclüdür. Nəyinə güclü? Ağlına güclüdür, verdiği güllərdir. Zaten gəlir burada Erdoğan'ın köşəni, gəlir burada nə edir? O təyyarəni düzəldir. Bəli. Bu təyyarəni düzəldən oğla milyon olmalıdır, yol olmalıdır. Zatlarda bayraktar. Bayraktarı, bayraq olmalıdır. Qoy bizimkilər də olsun. Bizimkilər niyə yedir getirir? Bizimkilər getirir, bir bilən qırırlar. Onun qədər bu milli xüsusiyyətlərdə bəyin çatışmazlıqlar var. Bunu eləmək çox çətindir, amma eləmək olardı birinci növbədə. Əvvəldən ne eləməmişik, bundan sonra da çatma olacaq. Yəni belə çıxır ki, bu korrupsiya elə bu ölkədə davam edəcək fikirlərinizdən? Yox, birinci mən özümə fikirləşirəm, bu ağsaqqal çağında fikirləşirəm ki, doğrudan da Azərbaycanda, özellikle bu kitabımda da bir korrupsiya, sosial iqtisadi nəticələr haqqında yazmışam, sonuncu kitabımda. Bu korrupsiyanı məhv eləməsək Azərbaycanda, ümumiyyətlə, ümumiyyətlə korrupsiya var, dünyada var. Bəzi açıqda heç korrupsiya yerində var, dünyada da var, bəli, korrupsiyada. Gürcistan alimləri korrupsiyalarla sovet vaxtı yazırlar ki, Gürcistanda korrupsiya var. Doğrudan Gürcistanda var idi. Gürcistanda korrupsiya gürcü xalqının inkişafı, gürcü xalqının hegemon olmasını göstərməkdən ibarət idi. Hay gelecektim bu gücüdür, hay gelecektim. Ama bu günden söhbət edilir müəllim, Gürcistan'dan Azərbaycanın səviyyəsi bir mi korrupsiyaya göre bu dəqiqə? Deyirəm də ona göre de, onlar artık orada onu məhv elədilər. Gürcistan korrupsiyaya birinci növbədə MDB məkanı, onlar SCL məkanında, amma korrupsiya Gürcistan'da ayrı. İndi korrupsiya Gürcistan'da görsən təmizdir nisbətən, mən demirəm. Bunun da əsas, birinci növbədə bak, bu baxım ne olmalıdır ki, bak, bunu da bilsiniz. Bunu demək lazımdır. Qadın siyasəti yaxşı olmalıdır. Yaxşı insanlara vəzifəyə qoymaq lazımdır. Təmiz adamlar qoymaq lazımdır. Bu ikinci aşkarlıq olmalıdır. Maliyyə aşkarlıq olmalıdır. Əmlakı mənimsəmək, elə belə mənimsəmək olmalıdır. Düzgün bölgü sistemi olmalıdır. Əmək haqqı ilə heç kəs korrupsiyonlar ola bilməz. Əmək korrupsiya olmaq üçün o sistemin daxilinə girəsən. Yəni o sistem ilə oturub durasan. Mən korrupsiya olmaz, səni 3 gündən sonra atacaqlar. Planlı təsərrüfat sistemində mən korrupsiya girmədim, mən proyektlərdən çıxartdılar 2 il içərisində. Deputat 2-ci dəfə seçilmədim, çünki heç bir yani korrupsiya getdi nə dəfə. Dedim, mən yaşadım planqada, maaş aldım, mən gedirdim, mənim şiş bura, mənim şiş bura, dəstəkdim, üç yerdə döküldü, bu ayrı şey. Amma da gedim kiminsə əliyle, kiməsə paylaşayım, kiminsə şəriki olurum, kiminsə nə edeyim, buna mümkün ki, buna gedir fikirləşdirək, buna əndə var qoysam, alıp veren değil buna göre. Bu yüzden bak korrupsiyonun elementi elemen için köylükte millet ayağa kalkmalı. Gəlin biz birbirimizden aslı olmaya. Birbirimizden aslı olmaya. Gəlin birbirimize hürmet edelim. Gəlin birbirimize adaletli olaq. Qoy o yaxşı. Bu da bizim inkişafdan aslıdır. İnkişafdan aslıdır. İnkişafı inkişaf yoktur. Adi bir insan görsen hiçbir şey yoktur. Hatta hiçbir şeyle bir kağıtlı için benim bilmem olmalıdır. Ben deyim ya, yaşamak köylüle. Mənim dedemin o dedi. Eyləm Naxçıvan, Eyləm kəndində 3 tane villan var. Villa deyəndə baxsan, o vaxt zadının villasını vermişdilər. Elçi bəyəm. O eləmkidir. Çox sağ ol, Əlim əlim. Təşəkkür edirəm.